Aras çayı, Azerbaycan-İran sərhədi, dostluq sərhədidir. Prezident İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonu ərazisində olublar. Səfər zamanı Mehriban Əliyeva özünün çəkdiyi video görüntüləri sosial şəbəkələrdə paylaşıb. Cəbrayıl rayonu. Gedirik Xudafərin körpüsünün istiqamətinə yanına. Xudafərin körpüsü qabaqdadır. Bu da vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Yol boyunca dağıttığı bütün kentleri görürken bir de görürsen ki hansı vəhşi düşmənle biz yüz yüzeyiz. Ve bunları gördükçe bir daha adam emin olur ki biz təkcə öz ərazi düzümüzü bərpa etməmişiz. Biz yırtıcı düşməni məhv eləmişiz. Dünyada bir çox müharibələr olur. Bugün de gelir. Bugün de birçok yerlerde, bazı yerlerde işgal devam ediyor. Ama inanmıyorum ki bu kadar gaddar, bu kadar geri insani bir düşmanla kimse yüz yüze kalmaz. Bizim tarihi gelebemiz Ermeni faşizmi üzerinde elde edilmiş gelebe. Bizim zaferimiz hakkın, adaletin berpasıdır. Ve bugün noyabrın 16'sı benim hayatımda hususi tarih olarak kalacak. Çünkü bir nece dəqiqədən sonra biz bizim qədim memarlık abidəsi olan Xudafərin körpüsünə yaxınlaşacağız. Bu dağlar artık bizimdir. Həmişə bizim olur. Ancak 30 ilə yaxın düşmən bu dağlarda oturup, bu torbalara oturup, bizim dede baba torbağımızda oturur, bize meydan okur.